Alo. İmran. Deməli, məsələ belədir də. Bilirsən də mənim belə əvvəldən bəxtim belə gətirib. Deməli, bu qohum əqraba, yaxın, dost, tanış, elə məni görən kimi başlayırlar yanımda bir balaca ağlamağa. Elə şeylər eyirlər ki, mən onlara nəsə eləyim. İndi bu təzə qohumumuz da o gün nəsə danışdı, bir tər açığı xoşuma gəlmədi. Nəysə, insandır, olur belə şeylər. İstəyirəm bu təzə qohumlarımıza bir hədiyyə eləyim. Bəli, hədiyyə göndərmək istəyirəm. Buradayam, elə bu Abşeron Ticarət Mərkəzində çox gözəl bir mağaza var, kombi evi. Bəli, burada əslində evə lazım olacaq çox şeylər var. Hətta mən görürəm su filtrləri nə qədər burada var, maşallah. Amma mənə lazım olan elə öz bağımda olan Milanqaz, bəli, kombiləridir. Bağa qoydurmuşam. Bundan indi mən götürəcəm bu Milanqazdan. Gedəcəm rayona o təzə qohumlarımıza hədiyyə edeyim. Qışdır, soyuqdur. Hə, oğul, deməli belə, nə edirsən? Bundan bir qəşəng birini hazır edirsən tam şəkildə. Yaxşı, əksilik olmasın. Bəli, maşına yüklüyürsünüz, mən özümlə aparacam kəndə. Yaxşı, müəllim. Bir dəqiqə üzr istəyirəm. Nə dedin sən? Hörmət əlamət olaraq müəllim dedim. Müəllim dediniz. Belə hər yoldan keçənə, hər müştəriyə müəllim desəniz, müəllimlərin xətrinə dəyər. Müəllim olmaq üçün insan bilsiz nə qədər əmək sərf eləyir. Hər adama müəllim deməyin, yoxsa doğrudan da özlərini müəllim hesab eləyərlər. Alo. Hə, oldu, yaxşı, danışarıq. Neysə. Oğul, bunu hazırla, maşına qoy, yaxşı? Yaxşı.